Şanlı ordumuzun rəşadətin neyranıyıq, döyüşən hər əskərin cəsarətin neyranıyıq, Ali baş komandanın siyasətini neyranıyıq, düşmanı yaman saldı çaş başa Azərbaycan, yaşa Azərbaycan. Dilimizdə bir şuar var, yaşa Azərbaycan, yaşa Azərbaycan. Səni dünya tanıdı birbaşa Azərbaycan, yaşa Azərbaycan. Dilimizdə bir şuar var. Əlində silah var, qəlbində vətən, sənin qeyrətinlə fəxr edirəm mən. Gün çıxır, qar yağır, qar dəyir dizə, əsgərim haqqını halal et bizə, rahat yatırıqsa borçluyuq sizə. Şəhidlər qormadı için bu bayrağı, hər dalğası bir şəhidin ruhudur. Vətən iman yeri, vətən inancım, bu vətən savaşın xalqın ruhudur. Güllələri mum eyləyən canınıza qurban olum, yeri göyü silçələyən şanınıza qurban olum.